Respublikanın xalq artisti Gülyaz və Gülyanaq Məmmədova bacıları sosial media hesablarında koronavirusa yoluxan aparıcı Elgizin verilişindən video paylaşıblar. Big Az xəbər verir ki, onlar dəyərli sənətkarımız Səfura İbrahimova ilə bağlı xatirələrini izləyicilərlə bölüşüblər. Gözəl xanım, sənətkar, Allah məkanını cənnət eləsin. Ömrünün ən gözəl yaşamını Azərbaycanın kinoteatr səhnəsinə həsr etdi. Onun yaratdığı bütün obrazlar gözəldi, əvəz edilməzdi, efirlərə getmirdi. Gülyaz Gülyanağı istəyirəm, onlarla çıxacam, demişdi. Böyük sənətkardan bu sözləri eşitmək çox qürur verici idi. Səfura xanımla və Rafael Dadaşovla bir efiri paylaşmaq böyük xoşbəxtlik idi. Allah hər iki sənətkara rəhmət eləsin, məkanları cənnət olsun.